Və həyat davam edin, həyatla barışmaq lazımdır. 50 yaşlı İlqar Səbzəliyev birinci qrup əlildir. 18 ildir işıqlı dünyadan məhrum olub. 32 yaşında gözündə torlu qişanın qopması nəticəsində görmə qabiliyyətini itirən qəhrəmanımızın həyat eşqi, yaşamaq, yaratmaq həvəsi əsla itməyib. Mən şəxsən mən çox razıyam Allahımdan. Şükürlər olsun, min şükür. Əlim sağ, qılçam sağ, yeriyirəm, düşüncəm, qulağım eşidir, danışıram. Çox şükür. İlqar Səbzəliyev deyir ki, görmə qabiliyyətini itirdikdən sonra 2 il bu durumla barışa bilməyib. Əsəb keçirirdim, əsəbləşirdim hər şeyə, özümə yer tapa bilmirdim. Yəni, özümdən asılı olmurdu, nəysə bir şeyə vuruş sındırmalıydım. Daha, necə deyim, darıxma gəlirdi, darıxırdım. Birdən-birə işıqlı dünyadan qaranlıq dünyaya düşmək necə olur? Sonra tədricən yavaş-yavaş, indi hiss eləmirəm ki, mən görürəm ya görmürəm. Yəni, bu yol məndə hissitivdir. Yəni, elə biləm ki, mən görürəm. Bütün növ elektrik avadanlıqlarını mükəmməl təmir edən İlqar Səbzəliyev vaxtı ilə istilik elektrik stansiyasında böyük elektrik və qaynaqçı kimi çalışıb. Bu, indi düzəltdiyim avadanlıqların heç birini mən görməmişim. Mənim gözəm görən vaxtı, yəni, belə avadanlıqlar olmuyor. Bunlar sonradan çıxan avadanlıqlardır. Başladım bunlarla məşğul olmağa, bunlarınca da dilini öyrənməyə. Yavaş-yavaş başladım bunlarla məşğul olmağa, təmirinə. Həm o vaxtım gedir, belə. Həm də ki, sənətim. İndi Mingəçevirdə əksəriyyət sıradan çıxan elektrik avadanlıqlarını İlqar ustaya təmir etdirir. Deyir, zəhmət haqqımı ödəyən də var, ödəməyən də. Əsas odur ki, gördüyüm işdən zövq alıram. İki övlad atası olan İlqar Səbzəliyevin yeganə arzusu gözlərini Türkiyədə əməliyyat elətdirib dünya işığına yenidən baxmaqdır.